Qondarma Dağlıq Qarabağ Respublikasının Dırnaqarası Prezidenti Arayık Artunyan orada məskunlaşmış sakinlerin Dağlıq Qarabağdan çıxışını məhdudlaşdıran fərman imzalayıb. Artunyan bu barədə öz Facebook hesabında məlumat verib. O qeyd edib ki, yeni hərbi mükəlləfiyyəti olan şəxslərin Dağlıq Qarabağ ərazisini tərk etməsi qadağan olunacaq. Bildirilib ki, həmin şəxslər yalnız Qondarma hərbi hissələr tərəfindən verilən xüsusi icazə sənədi əsasında ərazini tərk edə bilərlər. Bu saxta fərmanın imzalanması onu göstərir ki, erməni əhalisi Azərbaycanın Qarabağ bölgəsini kütləvi şəkildə tərk edir. Amma çaşqınlıq içində qalmış Ermənistan hakimiyyəti döyüşlərdə iştirak etmək istəməyən, döyüş meydanından qaçan vətəndaşlarını məcburi şəkildə orada saxlamağa çalışır. Qeyd edək ki, ötən gün Artunyan Azərbaycan Silahlı Qüvvələrinin erməni mövqelərinə güclü zərbələr indirdiyini və cəbhə xəttinin bir neçə istiqamətində içərilərə doğru irəlilədiyini etiraf etmişdi.